İzleyicilerimiz, bugünkü verilişimizin də mövzusu artıq neçə verilişdir ki, biz uşaqlar barəsində danışırdıq, İslamda övladların haqları, hüquqları barəsində danışırdıq. Və mən istərdim ki, verilişimiz uşaq barəsində olduğuna görə istərdim ki, uşaqların psixologiyasından danışım bir balaca da olsa. Əgər sizə də maraqlıdırsa, inşallah ekrana yaxın əyləşin və verilişimizi izləyin. Sevgi görməyən uşaqların beyni haqqında istərdim ki, qısa da olsa danışım. Körpə və uşaq vaxtlarında sevgi görməyən və baxımsız uşaqların beyin həcmi daha kiçik olduğu bilinən bir gerçəkdir. Və uşağın zehni potensialı, zəka səviyyəsi, öyrənmə dərəcəsi, yaşadığı ailə mühiti ilə bilavasitə bağlılığı vardır. Bu mövzuda elmi araşdırmalar nəticəsində baxımsızlığın, sevgisizliyin, qayğısızlığın nəticəsini bu formada sıralaya bilərik. Əgər uşaq baxımsızdırsa, sevgisizdirsə, beyin inkişafı ləngiyə bilər və gələcəkdə beyninin stres halında verəcəyi reaksiyaya belə təsir edə bilər. Zəka səviyyəsi və öyrənmə performansı aşağı düşə bilər və uşaq depressiyaya düşə bilər. Bu yerdə gəlin baxımsız, sevgisiz və qayğısız böyüyən uşağın beyninə səyahətə çıxaq. Professor Bruce Perry'nin araşdırmasına nəzər salsaq, Professor Perry qayğı görməyən, sevgi görməyən uşaqların beyninə araşdırarkən olduqca maraqlı bir nəticə əldə edir. İki eyni 3 yaşlı uşağı müqayisə edir. İki eyni yaşlı uşağın birinin beyin həcmi normadan kiçik, digərinin isə uşağın beyin həcmi norma həcmində olur. Sizcə hansı uşağın beyin həcmi kiçik, digərinin isə böyük olur? Əlbəttə ki, sevgisiz, qayğısız və böyüyən uşağın beyin həcmi kiçik, digərlərinə nisbətdə kiçik odur. Hətta ehtimal verilir ki, beyin həcmi kiçik olan uşaq istismar və şiddət görmüş uşaqdır. Baxın, beyin normal inkişaf etmiş uşaq isə sevilən, qayğı görmüş, özünü dəyərli bilən uşaqdır. Professor Perry araşdırmasında bildirir ki, beyni kiçik qalmış, yəni sevgi qayğı görməmiş uşağın gələcəkdə yaddaş sıxıntıları, bağlanma problemləri və sosiallaşma problemləri qaçılmazdır. İmam Səccad əleyhissalam, övladlarınızla yaxşı davranın və onları gözəl şəkildə tərbiyə edin ki, günahlarınız bağışlansın. Və digər bir hədisdə Peyğəmbər salavatullah belə buyurur. Öz uşaqlarınızı öpün, hər öpüşünüzün qarşılığında behiştən bir dərəcə alacaqsınız. Hansı ki onun uzunluğu 500 il yoldur. Uşağınızı sevin, öpün, təhqir etməyin, dəyərli olduğunu deyin, alçatmayın deyərkən qulağa sadə tövsiyə kimi gələ bilər. Bu, bir uşağın inkişafı üçün həyatı əhəmiyyəti vardır. Xüsusilə də körpəlik uşaqlıq dövründə bu davranışların uşağın bütün həyatında əks olunacağını bilsək, bunlara bəsit bir qucaqlaşma kimi baxmazdıq. İndi gəlin görək, qucaqlaşmanın necə bir rolu vardır. Niyə uşaqlar bununla rahatlıq tapır? Qucaqlaşan zaman elmi dildə desək, uşaqda oksitosin hormonu ifraz olunur. Qucaqlaşmaq uşaqların həyəcanlı, stresli, qorxduğu zamanlarda vaxtlarında sehirli çubuq rolunu oynayır. Oksitosin hormonu əsasən sevgi, güvən, bağlanma və etibar hormonu kimi tanınır və sürətli doğum mənasına gəlir. Çünki anaların uşaq dünyaya gətirən zaman oksitosin hormonu daha çox ifraz olur. Bu səbəbdən də ana ilə uşaq arasında bağlılıq, məhəbbət və sevgi yaranır. Bu yerdə də Allahın qüdrətini, mərhəmətini və möcüzəsini görə bilərik. İnsan başdan başa bir möcüzədir. Ana nə qədər uşağını öpsə, qucaqlasa, ana nə qədər yaxın olsa, bir o qədər oksitosin uşaqda çox ifraz olacaq. Bu səbəbdən də uşağı qucağa öyrəşdirmə kimi təlqinlər yanlışdır. Bir körpənin sağlam beyin inkişafının və ümumiyyətlə psixoloji inkişafının əsasının qoyulduğu yer beşik yox, ana qucağıdır. Çünki beyin və ürək oksitosini uşaq beşikdə və ya tək başına olanda yox, ananın qucağında olanda ifraz edir.
Bəli, izləyicilərimiz, kiçik də olsa bir uşağın, qayğısız böyüyən uşaqların beyin inkişafı haqqında bir qısa da olsa məlumat verdim. Və əziz izləyicilərimiz, bugünkü verilişimiz də məhz elə uşaqlar barəsində olduğuna görə mən bu araşdırmanı sizin üçün apardım və məlumatları verdim. Bugünkü verilişimizin də mövzusu uşaqlara məhəbbət vermək və uşaqlara ehtiram bəsləmək və uşaqların hüquqları öpmək hüququ barəsində danışacağıq verilişimizin irəliləyən dəqiqələrində. Təbii ki, layihəçi qonağımızla birlikdə. Bugünkü verilişimizin də qonağı, daimi qonağımız hər zaman olduğu kimi bugün də Kosar Nağıyevadır. Salam Kosar xanım, xoş gəlmisiniz studiyamıza, verilişimizə bugün də. Aleykümselam, teşekkür ederim, hoş Biz gördük. sizə təşəkkür edirik Kosar xanım. Bugün necəsiz inşallah ki? Elhamdülillah, sizin verdiğiniz məlumatların müqabilinde həqiqətən də heyrətamizdir ve ki insan bir Allah'a sitayiş etməsin. Bəli, Yani təşəkkür edirik. doğrudan da bundan bu nəticəni alırıq ki imamlar, peyğəmbər həqiqi təbiblərdir. Bəli. Bəli. Kosar xanım, ilk olaraq istəyərdim ki, uşağa məhəbbət Məsələ girişdə də mən sevgidən, məhəbbətdən danışdım. İstərdim ki, elə Bəli. ilk olaraq uşağa, övlada məhəbbət verməsək nələr baş verər? Bu Bəli. haqqında giriş edək. Bismillahirrahmanirrahim ve bihi nestaîn. İlk növbədə dəyərli tamaşaçıları salamlayıram. Ve bu Fatimiyə günlerinde bir daha Allah'tan dileyirəm ki, əzadarlıqlarını Allah âli dərəcədə qəbul etsin ve bizleri de unutmasınlar inşallah. Ve helemez Hz. Hanım Fatimeyi Zehra'ya tevessül ederek istedim başlayayım. Yani niyetim de budur ki hanım özü nezer etsin. Biz yani hem danışan olarak fikrimizi düzgün çatdıra bilək, hem de tamaşaçılarımız eşiden olarak əməl etməkdə müvəffəq olsunlar inşallah. Amin. Zeynep Hanım çok değerli noktalar qeyd etdi. Həqiqətən de Ümid edirəm ki, bəli. analara, yəni həqiqətən də faydalı bir məlumatlar oldu. Çox hədsiz Yəni dərəcədə. bəzən düşünürük ki, bizə adi bir hal gələ bilər ki, uşaqlarla, yəni adildir, yəni anasansa uşağını öpməlisən, sevməlisən, dəyər Bəli. verməlisən. Düzdür ki, bu vacibdir, amma bəzən bunu niyə etdiyimizi bilmirik. Bəli. Ve indi deyərdim ki, daha çox cəmiyyətdə bu ehtiyac duyulur ki, insanlar nəyi nə üçün etdiklərini bilsinlər. Və məhz bugün elə biz bu məsələdən giriş edəcəyik ki, nə üçün ümumilikdə uşağa məhəbbət bəsləmək lazımdır? Və hətta bəziləri bəzən bu cür düşüncələrə düşürlər ki, mən məhəbbəti yalnız Allaha verməliyəm. Yəni uşağıma bağlı olmamalıyam, uşağıma mehr və məhəbbət verməməliyəm. Bu kimi düşüncələr, yanlış düşüncələr baş alıb gedir cəmiyyətdə bəzən. Və məhəbbət verməsək nə baş verər ümumilikdə? Mənə elə gəlir ki, siz kifayət qədər məlumat verdiniz. Məhz bu yüzdəndir ki, bizim yəni böyük alimlərimiz bunu xüsusilə vurğulayırlar ki, imamların yəni verdiyi mənbələrdən, hədislərdən bu çıxarışı edirlər ki, əgər məhəbbət olmasa uşağın həyatında onun istedadları və inkişafı zəif olacaq. Halbuki hər birimizə Allah Teala istedadları verir fitri olaraq. Lakin bizim istedadlarımız zəif olacaq. Əgər məhəbbət verilseydi, yəni ən yüksək həddə çatacaq idisə, inkişaf edəcəkdisə, inkişafdan qalacaq sözsüz ki. Siz də qeyd etdiniz bunu ki, araşdırma da göstərib. Halbuki bunu neçə min il əvvəl, yəni bizim Peyğəmbərimiz buyurub ki, uşağı öpün, uşağı sevin, məhəbbət bəsləyin. Bunlar hamısı bizim öz xeyrimizədir. Yəni xeyri bizə qayıdır. İkinci növbədə bu cür yəni bu tip uşaqlar ki, məhəbbət görmürlər ailədə, daha tez münhərif olurlar. Yəni yollarını azmağa meyilli olurlar. O məhəbbət boşluğu həmişə qaldığı üçün kənardan əgər qız uşağıdırsa bir oğlan məsələn ona sevgi sözləri etiraf edərək tez bir zamanda onu özünə aşiq edə bilər Bəli, düzdür. və onu başını aldada bilər. Və oğlandırsa onu narkotik vasitələrə daha Düzdür. tez yəni cəlb etmək mümkündür. Hətta deyək ki, heç biri baş vermədi. Bu tip insanlar, bu cür insanlar cəmiyyətdə insanları sevə bilmirlər. Eyb axtaran, Düzdür. nöqsan axtaran, egoist xarakterli, müxtəlif yəni daxili aləmində nöqsanları olan şəxslərə çevrilirlər. Keçən dəfə biz hətta vurguladıq ki, paxıllıq,
yalan danışmaq, özünü doğrultmaq hissi, yəni adi bir iraddan tez narahat olmaq, irad qəbul etməmək, zərfiyyətin zəif olması, kiçik olması, tutumun az olması, mənfi düşüncələr, yəni stresə düşmək, depressiya, bütün hamısı bunlar əksəriyyəti, mən demirəm hamısı, əksəriyyəti kiçiklikdən bizə valideyn tərəfindən aşılanan şeylərdir. Ya da məhəbbətin qıtlığından olan şeylərdir. Nəyə görə Peyğəmbərimiz bu qədər təkid edir ki, sevin, öpün, mərhəmət göstərin. Nəyə görə Peyğəmbərimiz uşaqlara bu qədər mehriban idi, Həzrəti Əli bu qədər mehriban idi, hətta yetimlərə gedirdi, ata kimi nəvaziş edirdi, vaxt qoyurdu, oynayırdı onlarla, onların məhəbbət ehtiyacını ödəməyə çalışırdı. Nəyə görə dinimiz bu qədər təkid edir ki, heç olmasa yetim uşaqlara cəmiyyətimizdə Əli Aleyhisselam dünyadan köçərkən and verir Allaha, deyir ki, yetimləri unutmayın. Yəni yetimin başına əl çəkmək bizim dinimizdə niyə bu qədər təkid olunubdur? Niyə bu qədər Allah buna nəzər yetirir və savab yazır? Çünki o uşağın ehtiyacı budur. Məhəbbət qıtlığı var. Valideynin birində itki olarsa, məhəbbət qıtlığı var. Və biz inşallah ki, hətta buna da yer ayıracağıq ki, iki valideyni ola ola yetim olan uşaqlardan danışacağıq inşallah bir gün. Məhəbbət olmazsa, ailədə məhəbbət verilməzsə, həmin uşaqlar gələcəkdə ailələrində müvəffəq olmazlar, ictimai problemlər yaşayarlar Bəli. və əxlaqi problemlər yaşayarlar sözsüz ki. Və özlərini cəmiyyətdə həmişə doğrultmağa çalışarlar, sevgi verə bilməzlər, hər şey üçün gözləntiləri çox olar. Bugün cəmiyyətə baxanda açıq-aşkar övladlarla valideynlərin münasibətini görmək mümkündür. Təəssüflər olsun. Və acınacaqlı bir haldır. Bəli, Kosa xanım, təşəkkür edirəm. Digər bir sualım o olardı ki, uşağın hüquqları Bəli. barəsində daha geniş danışaq. Məhz artıq deyərdim ki, tamaşaçılarımız neçə müddətdir ki, belə deyim, intizardadırlar, bu Bəli, əsas hüquqları məsələ. gözləyirlər və bir daha qeyd etmək istəyirəm ki, hüquq dedikdə qulaqlarından el demiş, yəni sırğa etsinlər ki, hüquq bu deyil ki, mən özüm istəsəm eləyərəm, istəməsəm etmərəm. Hüquq budur ki, yəni haqqıdır, mən etməliyəm, əgər etməsəm cəhənnəm əzabına düçar olacağam. Yəni mən işimi nöqsanlı görmüşəm. Elə ilk növbədə siz tam gözəl nöqtələrə toxunmuşkən istəyirəm ki, məhz uşağı öpmək barəsində, öpmək hüququ barəsində, hansı ki bizim övladlarımızın haqqıdır və Peyğəmbərimiz, imamlarımız dəfələrlə təkid edirlər ki, uşaqlarınızı öpün. Öpmək demək olar ki, uşağın ən böyük ehtiyaclarındandır. Zeynəb xanım, uşaq tərbiyəsi ilə bağlı ilk, yəni təhsil aldığım vaxtlarda ustadımızın ilk dediyi məhz bu idi ki, bizə fəlsəfələrindən biri. Uşağı öpərkən uşaq o dodaqların arasından çıxan sözü tez eşitməyə meyilli olur. Yəni uşağı nə qədər çox öpərsə valideyn, yerli yersiz yox, ehtiyac duyduğu vaxtlarda öpərsə valideyn, məhz sabahları o dodaqlar söz danışanda, söz deyəndə uşaq da o sözə əməl etmək istəyəcək. Birinci təsiri budur. Uşaq sevgi ilə doyur öpüş olanda. Yəni ana, ata öz övladını öpdüyü zaman və burada deyilmir tək ana. Bəzən atalar deyirlər ki, 7 yaşı olub artıq. Mən yekə kişidir və yaxud yekə qızdır. Hər dəqiqə başı mən onu necə öpüm? Anası öpsün, anaya aiddir. Yox, belə deyil. Həm ana, həm Hem ata ata öz övladını öpməlidir. Yəni uşağın haqqıdır. Uşaq sevir ki, ümumiyyətlə nazdansın yaxınları tərəfindən, əzizlənsin, öpülsün, sevilsin. Bu uşağın ehtiyacıdır, ən təbii ehtiyacıdır. Uşaq bunu sevir və qarşılıq verir bunun müqabilində. Rahat təsəvvür edin ki, biz öpməklə sevgimizi bildiririk və bu vasitədə də uşaq rahat şəkildə bu cür şəxsiyyətlə böyüyür ki, öz hisslərini büruzə verə bilir. Yəni gələcəkdə bu uşaq öz ailəsinə qarşı da hisslərini rahat şəkildə büruzə verə bilən şəxsiyyətə malik olur. İkinci nöqtə budur ki, məhəbbətlə sirab olur. Yəni doyur məhəbbətlə. Artıq bu tip uşaqlar küçədə, bacada kiminsə şirin sözünü axtarmırlar.
Daim ailə qurandan sonra öz ərinə yapışıb ancaq ərinin hər hərəkətini təhlil edən qadın olmurlar. Özləri sevgi verirlər ailəyə. Və yaxud bəy olsa zəif xarakterli böyümürlər. Və razı olur uşaq. Üçüncü nöqtə budur ki, uşaq razı olur. Uşağın qəlbi razı olur, şad olur. Uşağın razılığı da məhz Allahın razılığı deməkdir. Yəni valideyn öz vəzifəsini düzgün yerində icra edibdir. Edir. Peyğəmbər sallallahu buyurur ki, siz də başda qeyd etdiniz bu hədisi ki, mən istəyirəm buna biraz qısa izah verim. Buyurun. Uşaqlarınızı çox öpün ki, bununla, yəni hər öpüşlə behiştə sizin üçün hər dəfə məqam verilir və mərtəbə yaranır. Demir Zeynəb xanım bir dəfə demir ki, bütün öpüşlərinizə sizin məqam verilir. Deyir, hər dəfə siz bu işi görəndə sizə behiştə məqam və mərtəbə verilir. Əgər qoruyub saxlaya bilsək təbii Bəli. ki. Və hər məqamın arasındakı fasilə 500 il miqdarındadır. 500 il zaman məsafəsindədir. Yəni düşünə bilirsiniz Zeynəb xanım, 50 il ömür sürə bilməyən insan üçün 500 il məsafədə ki hansı ki bizim üçün əl çatmazdı, məqam yüksəlir, məqam yüksəlir. Özde her defasında. Hər dəfəsində. Yəni ay insan, ay ana, ay ata, sən bunu qoymusan evin içində nəyi qoyub küçədə nəyi axtarırsan? Bugün cəmiyyətimizdə biz görürük ki evində öz uşağına bir dəfə mərhəmət və mehribançılıq etməyən şəxslər gedirlər kənarda, məsələn, dul qadınlar axtarırlar və yaxud yetim uşaqlar axtarırlar ki, onlara kömək eləsinlər. Halbuki evindəki qadın və evindəki uşaq möhtacdır o məhəbbətə. Bəli. Və yaxud da elə xanımlar olsun. Xanımlar evdə öz, məsələn, həyat yoldaşına bir dəfə can demir, bir dəfə xoş söz demir. Bu baxırsan ki, bir, məsələn, Yəni şəhid, evdəki bəli, savabımızı qoyuruq kənara, başqa bəli. yerlərdə savab Məsələn, şəhidlər çox möhtərəm şəxslərdir, çox məqam axtarırıq. sahibidirlər. Amma bir də görürsən ki, cavan xanımlar da, məsələn, həyat yoldaşı da var. Statuslarda dəfələrlə bu şəhidə xoş sözlər deyir. Bunun həyat yoldaşı var evdə. Ailəsində ciddi problemləri var. Şəhidə, məsələn, məqalələr yazır ki, şəhidim, sənə qurban olum, sənə fəda olum. Halbuki o şəhid də, məsələn, həyatda yaşayanda biz heç onun gördüyü işlərə bir o qədər dəyər vermirdik. Və hətta cəmiyyətimizdə deyərdim ki, bugün yenə də şəhidlərimizə lazım olan qədər qayğı verilmir. Amma bu canlı insan ki bizim evimizdədir və Allah ən birinci vacib buyurub ki, bu xoş sözləri, bu məhəbbəti mən öz ailəmə, övladlarıma verim. Bundan qəflətdə olurlar. Və bir ömür bir yerdə yaşayırlar bir-birlərinin hüquqlarına riayət etmədən. Bəli. Xüsusilə də o kiçik varlıqlara. Əgər bugün xanımlar vurğundularsa şəhidlərin şəxsiyyətlərinə, o şəhidi özləri bugün yetişdirə bilərlər. Bir cəmiyyət üçün bu cür gözəl insanları yetişdirə bilərlər. Baxırsan ki, Düzdür. şəhidlərin ailəsini araşdıranda görürsən ki, anaları o qədər onlara xüsusi qayğı göstərib, zəhmətlə, məhəbbətlə böyüdüb onları. Yəni bu çox önəmli bir məqam və mərhələdir. Bu işə diqqətsizlik, hətta dinimizdə, Zeynəb xanım, bu dinimizin sözüdür. Bu işə diqqətsizlik, yəni uşağı öpməyə diqqətsizlik, uşağın haqqında, övladın haqqında cəfadır. Yəni cəfa, yəni zülmdür ona. Onu verməmək ona zülmdür. Və aqibətin pis bitməsinə səbəb olar valideyn üçün. Baxın Zeynəb xanım, düzdür, yaxşı uşağın, sözə baxan uşağın məhəbbətini vermək, öpmək çox asandır. Şirin anlarda onu öpmək çox asandır. Düzdür. Amma ustadlar tövsiyə edirlər ki, hətta siz gündə duranda niyyət edin. Əhlibeytə nəsə hədiyyə eləmək istəyirsiniz, düzdür? Din də sifariş edir ki, hər gün Əhlibeytlə rabitə yaradın və onlara nəsə salavat, bir şey hədiyyə edin, bir salamla yad edin Əhlibeyti. Ki gününüz bərəkətli olsun. Biz elə ən çətin, tərbiyəsi çətin olan, bizə əziyyət, ən çox əziyyət edən uşağımız üçün müamilə eləyək Allahla, Əhlibeytlə. Deyək ki, məsələn, mən bugün hədisi kisa əhlinə xatir, beş kimsənəyə xatir, bugün bu övladımı ki mənə bugün gün ərzində əziyyət edir, çətin tərbiyə olunan uşaqdır, indi cəmiyyətdə bu cür uşaqlar çoxdur. Mən bugün beş dəfə öpəcəm bu uşağı.
O qədər çətindir ki, uşaq sənə əziyyət edir, sən gedəsən onun yanağından öpəsən. Amma o uşağı həlim edir, mehriban edir, yumşaldır uşağı. Uşağın öz xarakterinə çox böyük bir təsir edir ki, indi siz onu vurğuladınız. Və tarixdə qeyd olunur ki, bir şəxs Peyğəmbərə deyir ki, mən övladımını öpməmişəm bugünə dək. Yəni, indiyə qədər mən heç bir uşağı öpməmişəm deyir Peyğəmbərə. Və bu şəxsin, Peyğəmbər deyir ki, bu şəxsin cəzası mənim yanımda, yəni mənim nəzərimdə atəşdir. Bəli. Bir kəs ki, bir ömür sürə, bir bəy gəlir, yaxınlaşır, Peyğəmbərə deyir. Bir ömür sürə, amma nə övladını, nə heç bir uşağı öpməyin deyə qədər. Bu şəxsin cəzası atəşdir, işarə edir səhabələrə. Və Peyğəmbər Həsən və Hüseyin əleyhissalamı öpürdü çox-çox. Öpdüyü zaman bir şəxs yaxınlaşır, İbn Habis adında şəxs ona yaxınlaşır, deyir ki, mənim 10 övladım var ki, bugünə dək mən onları hələ də öpməmişəm. Yəni, Peyğəmbərin İmam Həsənlə İmam Hüseyni öpüşündən təsirlənir, gəlir, deyir ki, mənim 10 övladım var ya Peyğəmbər, mən hələ indiyə qədər onları öpməmişəm. Peyğəmbər deyir ki, mən lə yərxəm, lə yurxəm. Əgər mərhəmət etməsən, mərhəmət görməyəcəksən. Yəni, bir şəxs əgər mərhəmət etməsə, mərhəmət də görməyəcək. Yəni, Allah tərəfdən mərhəmət görməyəcək. Bu, Biharul Ənvarda qeyd olunubdur. Peyğəmbərin üzünün rəngi, bəzi mənbələrdə qeyd olunur ki, Peyğəmbərin üzünün rəngi qaçır bu şəxsin sözündən. Dəyişir üzünün, zəhmli olur üzü. Və Peyğəmbərin üzünün rəngi qaçır və buyurur. Əgər Allah sənin qəlbindən mehribanlığı və rəhməti qoparsa, səninlə necə davranacaq? Yəni, sənin bu işinə görə mərhəmət, rəhmət sənin qəlbindən səlb olsa, götürülsə, qəsavət bağlasa qəlbin, sənin aqibətin necə olacaq? Bədbəxtçiliyə işarə edir. Sonra ardıca buyurur ki, Peyğəmbərimiz, heç bilirsən ki, hər kim kiçiklərə mehribanlıq etməsə və böyükləri əziz tutmasa bizdən deyil, bu Peyğəmbərin sözüdür. Yəni, bugündən etibarən o analar, o atalar ki, utanırlar. Özlərinə bir qürur var xüsusi ki, şeytani bir qürurdur. Aşağılıq bilirlər ki, necə mən gedim öpüm bunu. Və bəziləri də təəssüf olsun, yatandan sonra öpürlər. Bu uşaq gözü görən vaxtda ehtiyac duyur sənin məhəbbəti və yatandan sonra o nə bilir ki, sən onu öpürsən? Yəni, içində, o sevgini bəli, artıq bilmir. Yatanda uşaq sakitdir, hamıya şirin gəlir, hamı rahat şəkildə gedib öpə bilər. Peyğəmbər sifariş edir ki, uşaq görsün sən onu öpürsən. Uşaq görsün, görməyən öpüşü neynirik ki biz? Nə sənin dərdinə dəyir, nə uşağın dərdinə dəyir, nə də Allaha lazım deyil sənin bu cür məhəbbətin. O öz yerində. Əgər gündüz sən buna rəyyət edirsənsə, əlbəttə bu o demək deyil ki, məsələn, uşağı yerli-yersiz hərəkət edəndə tənbih etməyək, elə pis işdə gördü öpək, yaxşı işdə gördü öpək, xeyir. Evə daxil olursan, məsələn, uşağı öp. Uşaq yaxşı bir iş gördü, bağrıva bas, qucaqla, təşəkkür elə, öp üzündən. Və yaxud bir söz danışır, al qucağıva, qucağında danırsın, üzündən bir öpkinən. Evdən çıxırsan öp, daxil olursan üzündən öp. Yəni, buna Allah sifariş edir, Peyğəmbər və imamlar sifariş edirsə, sən nə üçün bu işi görmürsən? Bəzən hətta biz əksini görürük. Qonaq gedəndə hansısa kəsin, məsələn, uşağını və yaxud qonaq gəlirsə bizə, elə əziz deyirik, elə öpürük, uşağımız tamarzı-tamarzı baxır kənardan. Ki, bəs mənim anamadan... Bəlkə də heç o övlad anasından elə bir sevgi görməyib. Bəli. Halbuki dinimizdə hətta bəzi məqamlarda qeyd olunur ki, qız uşağını neçə yaşından sonra öpmək olmaz naməhrəm şəxsə, icazə verilməsin və oğlan uşağını da naməhrəm şəxsə icazə verilməsin. Amma burada valideynlə uşağın arasında adət verməkdən naməhrəmlərə təşviq edirlər uşaqlıqdan, oğlana deyirlər, xalanı niyə öpmürsən? Uşaq istəmir ki, zorla uşağa deyirlər, xalanı niyə öpmürsən? Git, əl ver, görüş, xalanı öp. Lazımdır bu sənə. Sabah da sən bu uşağı məcbur olacaqsan ki, ondan ayırasan ki, xaladan niyə ayrılmırsan? Yəni, olmaz öpmək. Bu yüzdən də uşaqlara tərbiyə verəndə öz keyfimizin, nəfsimizin istədiyi kimi yox, insanları razı salmaq üçün yox, məhz Allahın dininə uyğun şəkildə tərbiyələndirək. Bu birinci nöqtə idi.
birinci hüququ idi. Bugündən etibarən, yəni xanımlar və bəylər diqqət yetirsinlər, öz övladlarının azmasını, pis yola düşməsini istəmirlərsə, Bəli. Yaxşı şəkildə böyüməsini istəyirlərsə, gələcəkdə möhkəm bir şəxsiyyət görmək istəyirlərsə, yaxşı bir insan təqdim eləmək istəyirlərsə, əhl-i beyt üçün, cəmiyyət üçün, Bəli. İnsanlıq üçün öpsünlər uşaqlarını. Bəli. Kosar xanım sözünüzü bölmək istəmirəm, amma fasiləyə ayrılaq, inşallah icazənizlə buyurun. Və davam edəyərik. Siz də izləyicilərimiz bizim verilişimizi fasilədən sonra da izləyin və dostlarınızla bölüşün, paylaşın ki, daha çox insan görsün və həmçinin zənglərinizi gözləyirəm. Bizim zəng eləyə bilərsiniz, ekranda gördüyünüz nömrələrlə suallarınızı yaza bilərsiniz və səsli mesajlarla yaza bilərsiniz inşallah. Qısa bir fasiləmiz var, bizdən ayrılmayın. Bəli, izləyicilərimiz, proqramımız davam edir və biz övlad hüquqlarından danışırdıq. Kosa xanım, buyurun, Bəli. Davam edək və sonra keçək izləyicilərimizin artıq suallarına. Bəli, mən ikinci hüquqa keçmək istəyirəm. Adətən Zeynəb xanım, da, yəni özüm də izləmişəm, danışarkən hədislərdə də ən birinci ad məsələsi gəlir. Yəni, ad, yaxşı ad qoymaq. Amma əksəriyyət bunu bilir deyə mən onu ən axıra saxlamışam. Bəli. Amma öpmək haqqında çox az, yəni deyərdim ki, nöqtələrə toxunulur. İkinci nöqtə budur ki, uşaqlara ehtiram, ehtiramın zəruriliyi. Uşağın hüquqlarından, ən zəruri ehtiyaclarından biri budur ki, valideyn və ətrafdakılar ümumilikdə övlada ehtiram saxlasınlar. Uşaqlar Allahın əmanəti və hədiyyəsidir bizə, Zeynəb xanım. Və birbaşa Allaha bağlıdılar. Yəni, onlar kiçik varlıqlar olduqları üçün müdafiələri də Allahlandı. Allah müdafiəçiləri də onların. Onların haqqında Allah Taala sorğu-sual edəcək. Məsələn, bəzən uşaqlarla elə danışılır və yaxud elə rəftar olunur ki, sanki uşaq oyuncaqdır, gəlinciyidir və yaxud da robotdur. Biz onunla istədiyimiz kimi rəftar edə bilərik. Yəni, bizim ixtiyarımızdadır, biz ona hər sözü deyə bilərik, təhqir edə bilərik, danlaya bilərik, vura bilərik. Yəni, bu cür rəftar edirlər. İstismar olunmuş bir şey kimi rəftar olunur uşaqlarla. Mən keçən dəfə də qeyd etdim. Hətta bir ev heyvanı ilə, çox üzr istəyirəm ifadəm üçün, daha münasib rəftar olunur, məhəbbət və qayğı göstərilir, nəinki uşaqlara və övladlara. Və bu uşaq böyük olan, kiçik də olsa böyük olan Allaha bağlıdır və kəramət sahibidir buna görə də. Yəni, uşağa əgər bir haqsızlıq olarsa, bunun müdafiəsi də Allah tərəfindən olacaq. O yüzden də onun yəni, gözünün yaşına, çığırtısına diqqət yetirmək lazımdır. Yəni, biz uşağın göz yaşına, çığırtısına, ağlamağına diqqət yetirməliyik. Hətta Peyğəmbərdən hədislərdə də var ki, savab yazılır o şəxsə ki, öz övladının ağlamağını sakitləşdirsin. Bu nəyə görədir? Hətta belə bir rəvayət də var, tarixdə də qeyd olunub ki, namaz qılarkən məsciddə cəmaat namazını tez-tez tələsi qıldırır Peyğəmbər. Nəyə görə? Bir uşağın ağlamaq səsinə görə. Ki, anası cəmaat namazında olur, körpə ağlayır, o körpənin ağlamaq səsinə görə Peyğəmbər deyir ki, tez-tez qıldırır namazı və soruşurlar ki, nəyə görə tez-tez qıldırır, deyir ki, uşaq ağlayırdı. Uşağın yəni, sakitləşməsi daha önəmliydi deyə namazı tələsik qıldırır. Və onunla hörmətlə davranmaq lazımdır. Nalayiq şəkildə davranmağa icazəmiz və ixtiyarımız yoxdur. Nə olsun ki, bu bizim öz övladımızdır. O hiss eləməlidir ki, digərlərinin yanında ehtiramı var və onu qəbul edirlər, təsdiqləyirlər bu cəmiyyətdə, bir şəxsiyyət kimi sayırlar onu. Və ehtiramın üsulları var, Zeynəb xanım. Ehtiramın üsullarından biri də salam verməkdir. Mən bilmirəm, davam edeyim yoxsa... Bəli, davam edeyim inşallah Bəli. Sonra. Yəni, uşağa salam vermək ehtiramın üsullarından biridir. Həmişə gözləmək lazım deyil. Baxın, Zeynəb xanım, əksər halda uşaqlar bizə, böyüklərə salam verirlər. Hı-hı. Yəni, uşaqlardan gözlənilir ki, ana və ataya salam verilsin. Böyüyə salam verməsə, tez onu danlayırlar ki, niyə salam vermədin böyüklərə? Amma həmişə belə eləmək olmaz. Həmişə gözləmək olmaz ki, kiçiklər bizə salam versin. Gərək biz özümüz o qədər onlara salam verək ki, onlar da adət halına çevirsinlər. Onlar da adət halına çevirsinlər. Peyğəmbər salavatullah buyurur ki,
Beş şeyi ölene dek tərk etmeyeceğim. Bunlardan beşincisi uşaqlara salam verməkdir. Ta ki məndən sonra bu adətə çevrilsin və məndən sonra da qalsın. Bu kimin sözüdür? Bizim rəhmətə sahib olan Peyğəmbərimizin, ailəmlərə rəhmət olaraq göndərilən Peyğəmbərin, Allahın höccətinin sözüdür. Və Peyğəmbər çox maraqlıdır ki, uşaqlara salam verərdi həmişə. Yəni, qabaqlayardı, uşaqlara salam verməyi çox sevirdi. Bu Peyğəmbərin ən bariz adətlərindən və xüsusiyyətlərindən biriydi ki, onu fərqləndirirdi. Məsələn, biz belə adət etməliyik ki, uşaq əgər unudubsa salam verməyi, biz ona salam verməliyik. Bəzən hətta biz onu qabaqlamalıyıq salam verməkdə, gözəl şəkildə salam verməliyik. Və yaxşı olar ki, onunla salamlaşan zaman, yəni övladımızla salamlaşan zaman, hətta bəzi məqamlarda əl verək, görüşək və ondan kef əhval soruşaq ki, məsələn, oğlum, ya qızım, necəsən, halın necədir? Baxmayaraq ki, biz eyni evin içindəyik. Səhər oyanıb, məsələn, ona əl verirsən, salamlaşırsan ki, öpmək də daxil ola bilər buna ki, sənin kefin, halın necədir? Bu uşaqda mehribancılığa adət yaradır. Salam əleyk. Dəyərli olduğunu hiss edəcək. Şəxsiyyət olduğunu hiss edir. Salam əleyk, məsələn, etməyi bacarır. Baxın, Zeynəb xanım, bizim dini mənbələrimizdə qeybət bəhsində hətta qeyd olunur ki, möminlərin uşaqlarının belə qeybətini etməyin. Amma bugün buna nə dərəcədə riayət olunur? Heç böyüklərin yəni qeybətinə riayət olunmur cəmiyyətdə, o ki, qaldı uşağın qeybətinə. Uşağın öz gözü önündə, uşağın öz yanında uşaq haqqında mənfi cəhətləri danışılır. Nə bilim, uşağın pis, məsələn, sözlərlə ifadə olunur hərəkətləri. Məsələn, çox üzr istəyirəm. Biri görür, qonaq gedir, bu özü ehtiramsızlıqdır uşağa. Görür ki, başqasından uşağı nəsə nalayıq hərəkət elədi. Uşaqda da nəsə özünü yaxşı aparmadı. Məsələn, tez deyir ki, mən canını alaram onun. Mən belə çırparam, belə vuraram onu. Bu nə dərəcədə düzdür, Zeynəb xanım? Yəni, bu uşaq eşidir, bu bir şəxsiyyət olaraq bunu eşidir. O sabah biz ondan necə gözləyə bilərik ki, bizə hörmətlə yanaşsın? Qonağa hörmətlə yanaşsın. Əlbəttə ki, o istəməyəcək ki, o qonaq bir daha bu evi ayaq bassın. Və uşağın gələcəyinə təsir edəcək. Təsir edəcək. Bəli, Zeynəb xanım. Digər növdə. İstəyərdim ki, icazənizlə artıq mesajlara keçim. Bəli, buyurun. Və inşallah vaxt qalarsa mövzumuza davam edərik. Bəli. Əziz izləyicilərimiz də siz də zənglərinizi gözləyirəm, zəng eləyə bilərsiniz və həmçinin mesaj yaza bilərsiniz. Nə qədər ki fürsət var, verişimizin bitməyinə bir neçə dəqiqələrimiz var. Bu fürsətdən istifadə edin. Bir izləyicimiz yazır, Allahın salamı olsun üzərinizə, əziz xanımlar. Allah razı olsun, sizdən sualım yoxdur, amma istədim sizə təşəkkür edim bu gözəl proqram üçün və dəyərli qonaq dəvət etdiyiniz üçün. Biz sizə təşəkkür edirik ki, bizi izləyirsiniz. Bəli. Bir izləyicimiz də yazır, salam Zeynəb xanım, verilişiniz ən sevimli verilişimiz olub. Allah sizin ömrünüzə də, verilişinizə də bərəkət versin inşallah. Kovsar xanıma da Allah əcir versin, salamımı çatdırın inşallah. Çayımı süzüb, oturub sizi izləyirəm. Təşəkkür edirəm, minnətdaram. Və bu, Əleyküm salam. Bəli. Mən də təşəkkür edirəm öz növbəmdə. Və bu adətənəni inşallah hər zaman davam elətdirin. Bir izləyicimiz də yazır, salam Allah sizlərdən razı olsun, sualım belədir. Bir qolu inkişafdan qalmış uşaq ağlı kəsb edən vaxt digər uşaqlarda niyə fərqli olduğunu soruşarsa, ona necə cavab verək ki, qüsurlu olduğunu bilib özünə qapanmasın? Deyədim, çox bəli, gözəl bir sual idi. Gözəl. Təşəkkür edirəm izləyicimizə ki, belə gözəl sual göndərib. Bəli, mən əvvəla bütün izləyicilər ki, yazırlar tək-tək sizin kimi vaxt olmadığı üçün təşəkkür bildirməsəm də, yəni hamısını nəzərə alıram. İnşallah ki, həmd olsun ki, bizi, yəni Allah Taala özü bu lütfü verib və onlar da izləyiblər və bizə dəstək olurlar. İkinci növbədə sualdan ötürü istəyirəm ki, çox gözəl bir sualdır və bugün gündəmdə olan bir şeylərdəndir ki, bizim cəmiyyətimizdə riayət olunmur. Əvvəla qeyd edim ki, sual verir ki, əgər hər hansı bir üzvü ya qolu məsələn inkişafdan qalıbsa, necə edək ki, bu uşaq narahat olmasın? Əvvəla, əgər bu ətraf mühitdən və ana və atadan çox asılıdır. Əgər biz uşağa aşılamasaq, inandırım sizi ki, Zeynəb xanım, uşaq heç o qüsuru hiss eləmir. Yəni, uşağa o nöqsanı biz rəftarlarımızla bildirməsək, qabarıq şəkildə rəftarlar etməsək, uşaq bilməyəcək ümumiyyətlə, o qüsurdur yoxsa yox.
Elə biləcək ki, bu anadan gəlmə onunla belə olduğu üçün bunu normal şəkildə qəbul edəcək. Baxın, uşaqlara qorxuları, uşaqlara narahatlıqları, vəsvəsələri təlqin edənlər bizlərik, ətraf mühitdir. Məsələn, bir evdə şimşək çaxır. Ana tez qışqırır, vay, şimşək çaxdı və yaxud işıqlar sönür. Ana qaranlığa reaksiyanı elə bildirir ki, uşaq artıq bilir ki, qaranlıqdan qorxmaq lazımdır. Bəli. Həqiqətən o belədir ki, uşaq dünyaya Bəli. Gələndə, yəni heç bir hissiz, yəni dünyaya gəlir, nə qorxu hissi olur, nə heç bir hissi olmadığını görə biz onları aşılayırıq, o Bəli. Qorxunu da, hər sevgilində hətta. Bəli. Buyurun. Yəni biz bunu veririk. Və bu cür nöqsanlı uşaqlar da ətraf mühitdən davamlı, məsələn, ana və ata, ən çox ana və ata diqqət yetirməlidir. Ana qəlbi sınır, qəlbi narahat olur uşağına görə, başlayır zəifliyi göstərməyə. Davamlı uşağın qoluna baxır, ağlayır, mərhəmət bildirir. Həddindən artıq qoluna görə ona aşırı, yəni acizanə davranır. Başa düşürsüz nəyi nəzərdə tuturam? Yəni, ey bunun qoluna diqqətini yetirir. Hey ağlayır, hey mərhəmətini bu cür bildirir və yaxud onu digər uşaqlardan qeyri-adi şəkildə qorumağa çalışır. Artıq sözsüz ki, bu uşaq hiss edəcək ki, bunda nəsə çatışmır. Əvvəla bu rəftarları kənara qoymaq lazımdır. Uşaqla çox adi, təbii halda davranmaq lazımdır. Yəni, normal, sanki heç bir şey baş verməyib. Və uşaq, məsələn, ətraf mühitdə əgər cəmiyyətə çıxanda insanlar, qohumlar da bunun haqqında məlumatlanmalıdır və ətraf mühitdə əgər olsa ki, bu cür, məsələn, qeyri-adi onun qoluna gözlərini zilləyib baxırlar filan, bu cür davranış olsa, bəli, uşaq soruşa bilər. Soruşduğu zamanda çox sadə biz həyatda o qədər əlil şəxslər var ki, sağlam şəxslərdən daha çox müvəffəqdirlər idman sahəsində, və yaxud da, məsələn, ev işlərində, mən internetdə çoxlu sayda biz tapa bilərik bunu. Yaxşı olar ki, bu cür uşaqlar sual verəndə biz internet vasitəsilə tapaq göstərək ki, bax, məsələn, övladım, oğlum ya qızım, bəzi insanların qəlbində qüsur var, görsənmir, zeynində, düşüncələrində qüsur var, görsənmir, amma səndə də qolunda qüsur var, görsənir. Amma bu maniyə deyil. Həqiqətdə də əlil olmaq heç bir şeyə maniyə deyil. İnandırım sizi, gözdən əlil olan şəxslər var ki, qariyə qurandılar, hafizi qurandılar. Və hətta belə deyim ki, nöqsanlı, məsələn, o qədər şəxslər var ki, əlləri yoxdur, iki qolları, mən özüm şəxsən mütaliə etmişəm bu barədə, iki qolu yoxdur, ayaqları əllərindən güclü işləyir. Ayaqları ilə toxuculuqla məşğuldur. Evdə xörəyi bişirir. Haba ki, onu Bəli. Normal bütün bədən üzvləri yerində olan bir şəxs onu eləyə bilməz. Bu, bizim uşağımızın şəxsiyyətində də bu cürdür, zahirində də bu cürdür. Əgər uşağımızda, məsələn, paxıllıq hissi varsa, daim biz onu ancaq paxıllıqla hallandırsaq, ancaq o nöqtədən yapışsaq, zəif nöqtəsindən, bu inkişaf edəcək. Büruzə verəcək çox özünü. Və eləcə də onun zahiri nöqsanından yapışsaq, ana və atanın və ətrafdakı qohumların davranışı çox önəmlidir. Onunla adi bir şəxs kimi davranılsa və onun istedadlı olan nöqtələrinə çox qüvvət verilsə ki, məsələn, daha çox bu istedadın var, filan işi bacarırsan, çox yaxşı zehnin var, təşviq olunsa, uşaqda bu hiss olmayacaq. Və hətta kimsə qeyri-adi davransa da o qədər güclü bir şəxsiyyət kimi böyüyəcək ki, kiminsə ona yazığı gəlməsə, yazıq kimi davranmasalar ondan, o özü heç vaxt özünü yazıq kimi hiss etməyəcək. Bəli, təşəkkür edirəm. Bəli. Gözəl suala gözəl cavab verdiyinizə görə. Bir izləyicimiz də bir səs göndərib. Axşamınız xeyir, bəzərimizə sual verməzdən əvvəl xanım Fatimə Zəhra anamızın şəhadət günlərlə bağlı sizə başsağlığı verirəm. Sualım belədir ki, ən ustağa subikəyə sahibə zaman zikrini deyib, imam mehdini, imam zamanı köməyə çağırmaq şirkdir mi? Yəni, bugün oxudum ki, deyir ki, Allah yerinə bəndəni köməyə çağırırıq. Yəni ki, imamı da Allah yaradıb düzdür, amma birinci Allah köməyə çağırmaq lazımdır, deyir. Dərəbçində birinci Allah çağırmaq lazımdır. Yəni, bu zikri deyib, pramuy, imamı çağırmaq şirkdir mi? Təşəkkür Bəli. Edirəm sualınıza görə. Buyurun. Bəli, tamaşaçımıza təşəkkür edirəm. Məsələ təvəssül bəhsidir. Bəli. Yəni, şirk deyil. Əvvəla mən tamaşaçıların hamısını nəzərinə çatdırmaq istəyirəm ki, oxuduqları mənbələrə diqqət etsinlər.
Yəni mütləq mənbələrə diqqət etsinlər ki, əks yəni məzhəblərin mənbələrinə müraciət etsələr, sözsüz ki, əgər möhkəm olmasa etiqadları, kəlam bəhsini çox da yaxşı bilməsələr, yəni çaşqınlığa düşə bilərlər. Şək və şübhələr yarana bilər. İkinci növbədə, hətta tarixdə belə faktlar var ki, baş verir ki, çox böyük günahlara mürtəkib olan insanlar gedir özünü məsələn cəzalandırmaq üçün bir dirəyə bağlayır və başlayır Allahdan birbaşa kömək istəməyə. Peyğəmbərə ayə nazil olur ki, ey Peyğəmbər, o yəni mənə özünü dirəyə bağlayıb mənə müraciət etməyə əvəzində bir kərə səndən gəlib əgər üzrxahlıq etsəydi və kömək istəsəydi, mən onu bağışlayardım. Bu digər məsələ. Və biz Həzrəti Yusifin hadisəsini hamımız bilirik. Yəni Quran özü bunu deyir, birbaşa Quranda olduğu üçün. Həzrəti Yusifin dərdindən Həzrəti Yasifin, yəni Yaqubun atasının gözləri kör olur ağlamaqdan. Və qardaşlarına köynəyini verir Həzrəti Yusif. Peyğəmbərə xas olan köynək idi ki, göndərir ki, get bunu ver atamın gözlərinə çək, şifa tapsın. Yəni o zaman əgər şirkdirsə bu, bu da şirk hesab olunmalıdır ki, Quran özü bunu bəhs edir. Bəli. Yusif surəsində açıb özləri yəni mütaliə də edə bilərlər. Hadisəsi təfsirdə də qeyd olunubdur, mənbələrdə var və gözlərinə sürtür. Yəni Allah öz peyğəmbərinə birbaşa şifa verə bilmirdi ki, ya vasitə Yusifin köynəyini qərar verdi. Deməli vasitələr bizim həyatımızda var. Necə ki namaz özü vasitədir. Niyə biz birbaşa oturub danışa bilmirik? Ancaq namaz şəklində danışmalıyıq. Quran özü vasitədir. Oruç tutmaq başqa bir vasitədir və imamlar da, məsumlar da digər bir vasitədir ki, biz Allahla aramızda vasitə qərar verək. Bu eyni ilə bilirsiniz nəyə bənzəyir Zeynəb xanım. Hansısa böyük bir iş məkanında ən sadə bir misaldır. İş məkanında biz işə düzəlməyi istəyirik. Müdiriyyət orada bizi tanımır. Amma bizim yaxın bir, çox möhtərəm bir şəxs var ki, tanış, ortada vasitə. Müdiriyyət onun sözünü yerə salmaz. Mən ona desəm, mənim dediyim sözdən daha qüvvətlidir. Mən ona deyirəm, o bizim aramızda vasitə olur və onun iltiması, istəyi geri qaytarılmır. İmamlar da bu cür, yəni bu cürdür. Bəli, biz yəni başqa dualarda, kömək duasında yenə Allahdan birbaşa istəyirik. Namazlardan sonra qunutda Allahdan birbaşa istəyirik. Bu da maniyəsi yoxdur. Amma bizim özümüzə yəni tövsiyə olur, bizim mənbələrdə deyilir ki, bizim üçün ən yaxşı vasitə dualarda da gəlib ki, hətta günün təvəssülləri var. Hər günün öz xas sahibi var ki, məsələn cümə gününkü imam zamandır. Məsələn cümə axşamı gününkü imam Həsən Əskəri əleyhissalamdır ki, o gün təvəssül edin ona ki, gününüz bərəkətli olsun. Hədisin özündə gəlib bu birbaşa. Yəni burada heç bir eybli nöqsanlı bir şey yoxdur. Biz bilirik ki, Allah təkdir və onun şəriki yoxdur və imamları da məsumlar kimi, vasitə kimi qərar veririk. Təvəssül duasından söz açmışkən bu gün də məhz təvəssül günüdür. Əgər izləyicilərimiz yəni təvəssül dualarına gedibsə, bizi də o dualarda yaddan çıxartmasınlar inşallah. Allah qəbul eləsin. Bəli. Təvəssül bəhsində çox danışmaq olar, amma ki bu yəni qısa cavablandırmağa məcbur olduğumuz üçün, yəni bu qədər elə bilirəm ki kifayətdir. Məncə də. Təşəkkür edirəm Kosar xanım. Bir izləyicimiz də bir səs göndərib. Salam Zeynəb xanım, axşamınız xeyir olsun. Kövsər xanımı da salamlayıram. Allah sizdən razı olsun. Allah xanım Zəhra salamullah əleyhədən ayırmasın sizləri, bizləri inşallah. Allah Taala bu dünyada onun ziyarətin, axirətdə şəfaətin bizlərdən əsirgənməsin öz varlığına xatır. Sualım Kövsər xanımadır. Mən deməli qəza namazlarımı qılıram. Yəni ki, axşam, gündüz, nə vaxt imkan oldu qəzalarımı qılıram. Bu gecə namazını mən yer vermirəm də. Amma deyir, onun düzdür qəzanı qoyub onu deyir qılmaq. Nə biləm, amma savabına görə deyir qılmaq lazımdır də. Mən də inanırsan, heç belə evdə gəzirəm, dolanıram, namaz qılıram, oruç tuturam. Həftənin iki günü, birinci, dördüncü, heç canıma yatmır ibadətlərim. Elə deyirəm, yox, gecə namazı qılmıram, elə bilirəm, heç ibadət eləmirəm. Özüm də canınızdan uzaq olsun, Allah sizlərdən uzaq eləsin, ürək xəstəsiyəm, malicə götürürəm. Ömürlüyüm mənə 5 dənə dərman yazıb, ömürlüyü o dərmanları içirəm.
Bir gecə belə oluram, bir gecə belə oluram. Dərmanlar, nə bilim, belə də halımı yaxşı eləmir. Görsən, 3-də ayılıram, 2-də ayılıram. Elə vaxtı heç ayılmıram. Bir də azanda gücünə dururam, sübh azanında. Ona görə mən istəyirəm başlamaq. Bu, bax, elə yanvarın 1-dən istəyirəm başlayam. Day nə qədər ömrüm var, gecə namazı qılam. Qazalarımı gündüz, gecə də gecə namazını qılam. Amma deyirəm, mən dura bilmərəm, birdən arada ötürərəm. Yəni ki, bu namazı başladın gərək bu gündəlik namazlar kimi bütün də hər gün qılasan. Yoxsa nə vaxtı ayıldın, məsələn, ayıla bildin, qılasan. Məsələn, gecə adam bir də görsən, canı ağrıyır adamın, durur da. Durub, məsələn, dəstəmaz alıb qıla bilərəm o namazı. Amma yenə də deyirəm, bəzi vaxt olur, dura bilmirəm. Canım ağrıyır, can uzdan uzaq olsun, nə bilim, halım yaxşı olmur, qalxa bilmirəm. Uzandığım yerdə elə dəstəmaz alıram, uzanıram, təsbihlə şey eləyirəm də, zikir eləyirəm ondan sonra, salavat çəkirəm. Yəni, padriyat başlasam da padriyat qıla bilməyəcəm. Bu olar, yəni, belə çalışaram qılmaya hamısını. Amma olar ki, yəni, bir gün qılan, bir gün qılmayan bunun günahı olar, yoxsa necə, qurban olun, bir dənə onu açıqlayın mən üçün. Çox sağ olun, Allah razı olsun. Bəli. Çox gözəl. Sizdən də razı olsun inşallah və Allah şəfa versin tezliklər inşallah. Və inşallah ki gecə namazlarına Allah qismət eləsin, bizi də o namazlarda dualarınızı əsirgəməyin. Möminlərin sırasında bəli, əgər lütf etsələr. Əvvəla çox təşəkkür edirəm, geniş izah verdilər dəqiqliklə. Qeyd edim ki, gecə namazı əvvəla müstəhəb namazdır, bəli. Yəni vacib deyil. İkincisi, qəzalarını qıldığı halda gecə namazını da qılmağının xüsusilə önəmi olar. Nəyə görə? Gecə namazının ümumiyyətlə çox böyük təsirləri var. Həm sağlamlığa, həm ruziyə, həm insan həyatının bərəkətli olmasına çox təsirləri var. Üçüncü nöqtə bundan ibarətdir ki, gecə namazı üçün ən yaxşı vaxt düzdür ki, deyilibdir ki, sübh vaxtına yaxın, sübhdən qabaq. Amma maniyəsi yoxdur. Bir insan bilirsə ki, ayıla bilməyəcək, hətta şam və xüftəni qıldıqdan sonra ki, gecə yarısı daxil olur, gecə namazını qılıb yata bilər. Bu, digər bir nöqtə. Laf deyək ki, məsələn, bir gün qıldı, sabahsı, ayıldı, gördü ki, sabahsı günü qıla bilmir. Məsələn, sübh namazına ayılıb, artıq vaxtı ötüb. Hətta alimlər təkid edirlər ki, sonradan qəzasını da qıla bilər. Və qılsa, daha çox savabı var ki, riayət eləyir bu məsələyə. Və lazım deyil ki, məhz onu hamısını 11 rükət namazı məsələn qılasan, hamısını bahəm yəni, qılasan. Qısaldıq şəkildə də bəli. Qıla bilər. Və hətta bu dərəcəyə qədər asanlaşdırılıb ki, gecə namazı nə vaxt ayılsa dəstəmazını alıb, xəstədirsə, ayaq üstə yox, oturaq halda da qıla bilər. Və hətta o dərəcədə şiddətli halsız olsa insan uzanılı halda da, yəni yatağında oturaq halda da qıla bilər. Yəni, bu müstəhəb namazdır deyə bu icazə var bizim dinimizdə və Allah inanın ki, çətin tutmur bizə. Yəni, Allah öz bəndəsinin halından xəbərdardır. Davamiyyət o zaman baş verir ki, insan ona adət etsin. Adət etmək üçün 40 gün vaxt lazımdır. 40 günün içində ola bilər ki, biz bir gün qıldıq, bir gün qıla bilmədik, bunun da eybi yoxdur və günahı yoxdur. Qəzasını qılsaq nə gözəl, amma qəza qıla bilməsək yenə də eybi yoxdur. Sabah təkrar qılacağım. Vaxtım olacaq, sabah yenə də qılacam. Amma buna öz həyatlarında yer versələr, özləri də bu gecə namazının şirinliyini dadan insanlar heç vaxt bundan əl çəkə bilmirlər. Və insan həyatına çox təsiri var. Bəli. Bəli, amma bir nöqtəni də qeyd edim ki, bəzi insanlar da məsələn vacib namazı qoyurlar, ancaq gecə namazına əhəmiyyət verirlər. Bu da düz deyil. Mən xanım qeyd etdiyinə görə ki, qəza namazlarını vaxtı-vaxtında qılır. Mən təkidlə deyirəm ki, əgər oyanırsa, oyanmada da bir hikmət var. Yəni, gecə namazdan hətta bir rükətini belə qılsa, savabı apara bilər. Və sizin də dediyiniz kimi, orada bir xüsusiyyət var ki, 40 möminə dua etməlidir. Hər halda biz də mömin olmaq istəyən şəxslərdənik. Bizləri də dualarında unutmasınlar inşallah. İnşallah. Bir izləyicimiz də yazır, salam, Allah əcir versin sizlərə, həqiqətən də Kovsar xanım, mən nəvəmi öpəndə oğlum dedi ki, sən bizi heç vaxt əzləməmsən, indi peşmanam ki, övladlarıma qarşı həssas olmuşam, Allah köməyiniz olsun. Bəli. Bəli.
Yəni nənədir, nəvəsini Bəli, öpəndə nəvəs. oğlu etiraz edib ki, yəni sən bizi heç vaxt Bəli. öpməmisən. Görürsüz, bu boşluq Zeynəb xanım Hər zaman böyüyüb da qəlbində olacaq. hər bir kişi hətta, hər bir yekə qadın, iri qadın, yəni neçə yaşında olursa olsun öz anası üçün, yəni anasına ehtiyacı var, atasına ehtiyacı var və anasından və atasından bu qayğını, sevgini gözləyir. Əlbəttə bir nöqtəni qeyd etdim ki, mən bilirəm ki, cəmiyyətimizdə məhəbbət görə bilməyən insanlar çoxdur öz valideynindən. Əgər görməsələr heç narahat olmasınlar. Allah Taala bizə bioloji anaları verib ki, biz həqiqi ana və atalarımıza çataq. Bizim həqiqi anamız xanım Fatimə Zəhradır. O məhəbbətin doldurulmasını xanım Fatimə Zəhradan istəsinlər. Hazreti Ali'den istesinler. İnanın ki, o boşluğu dolduracak. İnşallah. Allah'ın salamı olsun əziz xanımlar. Yeni həftədə yenidən sizləri gördüyümüz üçün həmd olsun. Uca Allaha çox gözəl mövzulara toxunur. Kovsar xanım, Allah korusun inşallah. Bəli, təşəkkür edirik mesajınızı görə. Bir izləyicimiz də yazır. Salam aleykum, vaxtınız xeyir olsun. Uşaq bütün günü oynamaq istəyir. Sualımız bu idi ki, valideynlər gün ərzində evladı ilə nə qədər oynamalıdır? Bəli, uşağın ümumiyyətlə 7 yaşına qədər olan ən zəruri və ən gözəl ehtiyacı, ən çox ehtiyacı oynamağadır, hərəkətli oyunlara. Hətta evi dağıtmaq, sökmək, oppanıb düşmək, buna maneə yaratmaq olmaz. Bu birinci nöqtə. İkinci nöqtə budur ki, əgər bu oynamaq ehtiyacı ödənməsə uşaqda, gələcəkdə istedadlarında kütlük olacaq. Yəni inkişafdan qalacaq istedadları. Çalışılsın ki, şərait yaratsınlar. Valideyn isə öz şəraitinə baxmalıdır. Valideyn hər gün davamiyyətli, hətta yarım saatda oynasa, bir saatda oynasa, davamiyyətli olsun. Yəni oyun saatı həm uşağın ehtiyacından asılıdır, həm də valideynin şəraitindən. Yəni ən azından hər bir valideyn bilməlidir ki, gün ərzində yarım saatda, bir saatda olsa uşağınla hərəkətli oyunlar etməlidir. Hərəkətli oyunlardan əlavə proqram qura bilirsə, axşam vaxtı məsələn düşündürücü, zehni oyunlar edə bilər. Amma bunun üçün davamiyyət lazımdır. Yəni davamiyyət mütləqdir. Əgər özünün buna şəraiti yoxdursa, gərək uşağı üçün şərait yaratsın, oyun dostları olsun. Amma valideynin oynamağının da öz yeri var. Çünki peyğəmbərdən, imamlarımızdan var ki, uşaqları olanlar özlərini uşaqlığa qoysunlar. Yəni bəzən uşaqlıq eləsinlər. Bu cür düşünməsin ki, mən məsələn filan kəsəm, böyük bir həkiməm, nə bilim, yaraşmaz mənə ki düşün. Bir şey ki, Həzrəti Əli əleyhissalam dizin-dizin balaca uşaqlarla oynayırdı. Peyğəmbər namaz əsnasında çiynində Həzrəti İmam Həsən ilə İmam Hüseyni daşıyırdı. Deməli, oynamağı onlar bizə öyrədirlər ki, biz ödəyək onların ehtiyacını. Verilişimizin artıq demək olar sonuna yetişmişik. İstəyərdim ki, və mövzumuzdan bir nöqtə qalıbsa, əgər çatdıraq. Bəli, mövzumuzdan nöqtə çox qalıb Zeynəb xanım. Digər ehtiramın üsullarından danışırdıq ki, yəni bəhsimiz övlad hüquqlarıdır, övlad hüquqlarından öpmək haqqında danışdıq və keçdik ehtirama. Ehtiram da bölünür özü neçə hissəyə ki, birincisini danışdıq ki, salam verməkdir ehtiram üsullarından biri, ikincisi isə uşaqların məclislərdə iştirakı barəsində. Bu nöqtəni qeyd etmək istəyirəm ki, uşaqların məclislərdə, qonaqlıqlarda, bayram və əza məclislərində, hətta yaslarda iştirakı onun ictimai və əxlaqi şəxsiyyətinin formalaşmasına və inkişafına çox böyük təsir edir. Zeynəb xanım, bilmirəm, mövzuya daxil olum. Artıq 2 dəqiqəmiz var, deyədim. Bəli, 2 dəqiqə üçün içində bunu qeyd edə bilərəm ki, yəni biz uşaqlarımızı daxil olmuram mövzuya, sadəcə bu bir neçə nöqtəni qeyd edirəm. Bunu qeyd edə bilərəm ki, biz uşaqlarımızı bəzən utanırıq harası aparmağa. Yasdır, uşaq yeri deyil. Əzadır, uşaq yeri deyil. Nə bilim, yox, nə bilim, toydur, filandır, uşaq yeri deyil. Əlbəttə, söhbət şəriət çərçivəsində olan mərasimlərdən Bəli. Gedir. Ha? Yəni, uşağı aparaq qeyri şəri mərasimlərə. Bu cür, yəni, heç özümüzün getməyimiz düzgün və məqbul deyil. Amma uşaqlarımızı bu cür məkanlardan məhrum etməklə ictimai fəaliyyətlərinə mane oluruq. İctimai inkişaflarına, əxlaqı öyrənməklərinə, özlərini harda necə aparmağı öyrənməklərinə mane oluruq. Uşaqlarımız olur göşənəşin. Uşaqlarımız insan içində, cəmiyyət içində özünü idarə edə bilmir. Və hətta bəzi hallarda stresə düşür, narahat olur, sabah məktəbə gedəndə məktəbdə çıxış edə bilmir, cavab verə bilmir, işlədiyi məkanda əziyyət çəkir. Qapalı olur özünə. Qapalı bəli. Olur, bəli, özünə qapalı olur.
Depresiv uşaqlar böyüyür. Yəni özünə qapalı, depresiv hisslərini büruzə verə bilməyən, ictimai heç bir şəxsiyyət formalaşmayan uşaqlara çevrilirlər. Bu yüzden de uşaqların məclislərdə, qonaqlıqlarda, şadlıqlarda, yaslarda iştirakı həqiqətən de onların ictimai şəxsiyyətinin formalaşmasına çox təsir qoyur. Gələn dəfə biz inşallah bu mövzu barədə danışacağız. Teşekkür ederim bugünkü verilişimize göre. Güzel mövzuya danıştınız ve güzel nöqtələrə toxundunuz. Her zaman olduğu gibi bugün de. Minnətdaram ki geldiniz. Siz sağ olun. Bəli, əzizləyicilərimiz, sizlərlə də sağollaşıram. İnşallah özünüzə yaxşı baxın. Gələn həftədə görüşmək ümidi ilə sağ olun, salamat qalın.